Demədi demə kanalına dəstək olduğuna görə Stuttgart mağazalar şəbəkəsinə təşəkkür edirik. Evlilik bütün dünya xalqlarının adət-ənənələrində müqəddəs yer tutur. Evlənəcəyi adamı seçmək insanın malik olduğu ən önəmli azadlıqdır. İndi baxacağımız videoda isə görünür ki, bəzi insanlar bu önəmli azadlığı yanlış anlayıblar. Bu cür videoların davamı üçün videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın. 10. Dirk və Jenny. Əsl adını gizlədən 40 yaşlı Dirk arvadı ilə boşanıb. Boşanmadan sonra psixoloji gərginlik yaşayıb. Bir gün o, Jenny adlı kukla alır. Özlüyündə inanır ki, Jenny başqa planetdən gəlib və onu sevir. Dirk Jenny-ni uşaqlarından, dostlarından, ətrafdakı hamıdan gizlədir. Bilir ki, heç kəs onun bu evliliyini normal qarşılamayacaq. Dirk qocalmaq istəmir. Düşünür ki, qocalsa Jenny-nin qayğısına qalan olmayacaq. 9. Əhməd Məhəmməd Dori və Səfiyə Abdullah. 112 yaşlı kişi 17 yaşlı qızı 6-cı arvadı kimi alıb. Hadisə Somalidə baş verib. Əhməd deyir ki, Səfiyə ilə evlənmək üçün onun böyüməsini gözləyib. Yəni, kişi arvadından 95 yaş böyüdü. 8. Jolson və Evin. Sevgi bütün maneələri aşır. Boy fərqi 1 metr olsa da, boyunun uzunluğuna görə evdən çıxmağa utanan oğlan özündən 82 cm balaca bir qıza rast gəlir. Onlar bir-biri ilə internetdə tanış olurlar. 152 cm boyu olan qız oğlanın yarısı boydadır. Oğlan sonradan etiraf edir ki, əvvəlcə qızın onu sevdiyinə inanmayıb. Lakin Evim öz sevgisini sübut etməyi bacarıb. 7. Maria və ərləri Peter Paul. Belə bir şey indiyədək eşidilməyib. İki uşaq anası olan Maria əri və sevgilisi ilə eyni evdə yaşayır. Qadın hər ikisini sevdiyini deyir. Paula Peter həyatlarından razıdır. Maria deyir, ərimdən ayrıldım, həyatımda boşluq hiss edirdim. Amma sevgilimdən də əl çəkə bilmirdim. İkisinə də mənimlə yaşamağı təklif etdim. Onlar da qəbul elədilər. 6. Sanelli və Helen. Cənubi Afrikada baş tutan evlilikdə gəlin bəydən 53 yaş böyüdü. Bu evliliyi Sanielin ailəsi adət-ənənəyə sadiqlik ritualı kimi yerinə yetirib. Deyilənə görə bu qeyri-adi evlilik kimisə vəsiyyət olub. Əvvəlki ərindən 5 uşağı olan Helen 8 yaşlı uşağa ər kimi ehtiram göstərdiyini, onunla evlənərək səhv etmədiyini deyir. 5. Mangili və Şeru. Hindistanda baş tutan evlilik. Necə deyərlər? Kitab dəftərə yazılmayıb. Mangili adlı qız uşaq olanda bir falçı onun ilk evliliyindən əzab-əziyyət görəcəyini deyib. Valideynləri falçının məsləhəti ilə qızlarını Şeru adlı bir köpəklə evləndiriblər. Mənasını da belə izah edirlər. Mangili gələcək ərinə it kimi sadiq olacaq və xoşbəxt olacaqlar. Onun çəkəcəyi əzab-əziyyətlər itə keçəcək. 4. Cihadi Defi və An Kamsuk. Sevgililər 10 illik eşq imtihanlarından sonra evlənməyə qərar veriblər. Toya bir neçə gün qalanda qız avtomobil qəzasında ölür. Oğlan sevgilisinə verdiyi sözə əməl edir. Onunla nikaha girir. Gəlinlik paltarındakı meydə evlilik andı içir. Gəlin toydan sonra dəfn edilir. Bu cür videoların davamı üçün videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın. 3. Paula Gabrietta Silva Barros və Katyucha Hoshino. Paula və Katyucha dünyanın ən balaca boy ər-arvadı sayıla bilər. Amma onlar dünyanın ən böyük eşqlərindən birini yaşayırlar. 82 cm boyu olan Paula ilə 89 cm boyu olan Katyucha Braziliya mediasının gündəmində daim yer alır. Anadan gəlmə liliput olan sevgililər evlənəndə də həftələrlə qəzet başlıqlarından şəkilləri düşməyib. 30 yaşlı oğlanla 28 yaşlı qız sosial şəbəkələrdə tanış olublar. Paula deyir ki, ilk görüşdə Katyucha-ya aşiq olub. 2. Kelvin və Zatira Spencer. Görünüşcə qəribə gəlməyə bilər, lakin onlar dünyanın ən şanslı cütlüyü hesab olunur. Ər-arvad bir ayda tam 3 dəfə uduşlarda qalib olublar. Cütlük 2014-cü ildə 12 martda 1 milyon dollar, 26 martda loteriyadan 50 min dollar, bir gün sonra da başqa bir oyundan 1 milyon dollar qazanıblar. Vergilər çıxılandan sonra 1 milyon 131 min dollar nəqd pul əllərinə qalıb. Onlar loteriya biletlərini almağı sevirlər. 1. Kylie Jones və Marjorie Mikul. Biri sarışın, biri qaraşı sevir. Mən də yaşlı sevirəm. Bu sözləri 91 yaşlı sevgilisi olan gənc oğlan deyir. Eşqin gözü kördür deyirlər, amma bu qədər körlük da
bir az artıqdır. Kylie 31, sevgilisi isə 91 yaşındadır. Oğlan ilk sevgilisinin ondan 50 yaş böyük olduğunu deyir. Yaşlı qadınlara heyranlığını gizləmir. Bu cür videoların davamı üçün videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın. Hələ də Demədi Demə kanalına abunə deyilsinizsə, o zaman videonun aşağısındakı abunə ol düyməsinə basaraq kanalımıza abunə olun ki, yeni videolar yüklənərkən sizə bildirişlər gəlsin.